videoya keçməzdən əvvəl kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Gürcistanın 3-cü prezidenti Mikhail Saakashvili Türkiyə prezidenti Recep Tayyip Erdoğana məktub göndərib. Yeni Sabah az xəbər verir ki, Mikhail Saakashvili Türkiyədə baş verən zəlzələ nəticəsində həlak olanlara görə Türkiyə prezidentinə və xalqına başsağlığı verib. Ölkənizdə baş vermiş faciədən dolayı sizə başsağlığı verirəm. Vətəndaşlarınızın, qardaş türklərin Gürcistanda və Ukraynada acılarını hiss edirik. Ayrıca bu böyük sıxıntı dönəmində liderliyinizə heyranam. Əminəm ki, zəlzələnin yaratdığı çətin günlərin öhdəsindən gələ biləcəksiniz, deyə Saakashvili yazıb. Gürcistanın müxalif Vahid Milli Hərəkət Partiyası həbsdə olan eks-prezident Mikhail Saakashvilinin azad edilməsi üçün Tiflisdə qərargah yaradır. Axar az xəbər verir ki, bunu mətbuat konfransında Vahid Milli Hərəkatın sədri Levan Xabeyşvili deyib. Onun sözlərinə görə, indiki şəraitdə Vahid Milli Hərəkatın paytaxtda struktur baxımdan güclü olması vacibdir. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.